Sərxan Bayramov 1993-cü ildə Zaqatala şəhərində dünyaya göz açıb. Uşaqlıqdan mehribanlığı, qayıtkeşliyi ilə seçilən Sərxanın ən böyük arzusu hərbiçi olmaq olub. Həmişə mənə deyirdi ki, böyüyəndə hərbiçi olacağım, əskərliyə gedəcəm, orada yaxşı adlar qazanacağım. Komandirlərin, rəislərin sözünü, tapşırığı həmişə dəqiq yerinə yetirəcəm. O həmişə torpağa, bayrağa, millətinə belə çox sadiq olan bir insan olub. Öz işini sevirdim. Gələndə hər zaman ilk işi qohumlarla görüşmək olub. Hər zaman da dediyi söz olub ki, bu son görüş ola bilər. Sərxan Bayramov mərdliyi, yardımsevərliyi, həyat dolu olması ilə qohumlarının ürəyində taxt qurmuşdu. Telefonla yaralı dostu xəbər vermişdi. Hara gedək, kimə müraciət edək, onu da bilmirdik. Kocaman bir iki il keçdi bizdən ötürü. Aprel döyüşləri göstərdi ki, bizim nə qədər qeyrətli oğullarımız var. Şəhid Sərxan Bayramov 3-cü dərəcəli xidmətinə görə medalla təltif olunub. Şəhər ərazisində prospektlərin birinə onun adı verilib. Bugün şəhidin adını onun ölümündən sonra dünyaya göz açan qardaş oğul daşıyır. Pərvanə Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.